Salam, bugün sizə Parkinson xəstəliyindən bəhs edəcəm. Parkinson xəstəliyi 60 yaşdan yuxarı insanlarda görülən xroniki, progressiv və nerodegenerativ bir xəstəlikdir. Beynimizdə hərəkət və hərəkətin koordinasiyasından məsul neyronlarda dopamin adlandırdığımız maddənin gedərək azalması nəticəsində ortaya çıxır. Xəstələr bizə sıxlıqla tək əlində titrəmənin başlaması şəklində, daha sonra isə bu titrəmənin biz qarşı ətrafa əlinə keçdiyini ya da ayaqlarına yayılmasını görə bilirik, ya da üz ifadəsində bir donukluq şikayəti ilə müraciət edə bilirlər. Nə zaman xəstələr Parkinson xəstəliyindən şübhələnməlidirlər? Əgər yeni əmələ gələn istirahət halında əlində və ya ayağında bir titrəmə varsa, üzündə donuq ifadə varsa az öncə dediyim kimi, oturduğu yerdən ayağa qalxmaqda çətinlik çəkirsə, yeriş sırasında kiçik adımlarla yeriyir və ya dayanaraq yeridiyi yərdə dayanır, durur, daha sonra tekrar yeriməyə başlamaqda çətinlik çəkirsə, düymələrini bağlamaqda çətinlik çəkir, açmaqda əgər çətinlik çəkirsə, bundan başqa yatdığı yerdə sağa-sola dönməkdə, hərəkətlərdə zorlanırsa, mütləq Parkinson xəstəliyi ağla gəlməlidir və bu insanların bir nevroloq müayinəsində olması önərilir. Parkinson xəstəliyi düşündüyümüz xəstələrdə önəmli olan nevroloji müayinə və xəstənin anamnezidir. Bununla ön diaqnozu qoya bilirik. Daha sonra ehtiyac halında bəzi parkinsonizm səbəblərini dışlamaq üçün qan təhlilləri və beyin MRT görüntüləməsinə müraciət edə bilirik. Müalicəsində isə Parkinson xəstəliyində kesin müalicəsi yoxdur. Amma bəzi dərman vasitələri ilə az öncə bəhs etdiyim tüm əlamətləri kontrol altına ala bilirik. Bəzi xəstələrdə isə dərman müalicəsinə cavab vermədiyində hal-hazırda dərin beyin stimulyasiyonu dediyimiz beyin pili əməliyyatı icra oluna bilir.